Bu mən handbolla məşğul olmuşam. Aha. Azərbaycan yığmasında oynamışam. Bax fikir verin. Və yaşımdan böyük uşaqlarla oynamışam. Çox güclü handbolçu olmuşam. Dispeçer olmuşam. 5 nömrə ən güclü belə. Çeşitli dünya çempionatlarına katıldım. Deməli Zahid müəllim ilə hətta idmandan da danışmaq olar. Maraqlıdır ki, istənilən idman növünə getmişəm. İdman növündə bir gün getdikdən sonra yarışı dəvət ediblər. Bu da handbol illərimizdir. Bu məktəbdə təsəvvür edin ki, məktəb illəridir. Bu da məktəbdəndir. Məktəb illəri zahir. 12 nömrəli məktəbdir. Nizami rayonu. Nizami rayonunda. 12 nömrəli. Bu bizim əsgərlik illəri. Aha. Bəzən biri deyəndə mən doktorum, professoram. Mən də uzun müddət Azərbaycan Respublikasının Ali Əsas Komissiyasının ekspert şurasının sədri müavinidir. Və mən deyəndə ki, siz professorsuz, doktorun auksuz Moskvadan gəlmişim. Mən bir dənə sizin oxucu bileti göstərə bilərmisiniz? Deyir, nədir o? Mən bütün yani okuduğum dönemde aha. Okucu biletleri var. Rusiyska Akademiyası. Yani kitapxanalara üzvü olduğunuz. Bəli, bəli. Yok, bu kitapxanalara üzvü olduğunuz biletlerdi. Kitapxana. Mən diyorum göstər də. Oxumusan göstər. Bak bunlar hamısı demeli kitapxanalarda okuduğum keçdiyim müddətlərdir. 91-ci il. 91-ci il. O bəyəz dediğim orijin. Qızıl döş nişanına təltif olmuşam o dönemde. Zahid müəllim, yaxşı qoruyub saxlamısınız bunların hamısını. İnsanlar var öz arxivində biganədirlər. Mən nədən? Bu arxivdə nədən? Kitabxana illəri, keçdiyim, yazdığım əsərlər bunların hesabına olub. Bunların hesabına. O dönəmdə bir kitab üçün Moskvaya gedirdin, tədqiqat aparmağa. Bugün rəqəmsəlləşmədir, istədiyin şeyi internetdən taparsan. Bəlkə taparsan, tapmazsan. Amma o dönəmdə bir kitab üçün Moskvaya gedib oturmaq lazım. Sizin bu qədər müdafiələriniz, əziyyətlərin bahasına başa gəlib.